Bugün Yeni Azərbaycan Partiyasında növbəti qan vermə aksiyası keçirilib. Aksiyada partiyanın Bakı və Abşeron üzrə rayon təşkilatlarının üzvləri, YAP icra katibliyi və Milli Məclisin deputatları iştirak edib. Qeyd edək ki, qan vermə aksiyasında ümumilikdə 300 nəfər qan verib. Qan verməklə biz o insanlara kömək etmiş oluruq. Sitatın sonu. Bunu yapıcı deputat Siyavuş Novruzov bugün partiyada keçirilən qan vermə aksiyasında deyib. O bildirib ki, hakim Yeni Azərbaycan Partiyası hər il belə aksiyalar keçirir. İnsanlar Aşura günündə məscidlərdə qan versin, amma özünü döymə, baş yarma hallarına yol verməsinlər. Siyavuş Novruzov müxalifəti də bu cür aksiyalarda iştirak etməyə dəvət edib. O qeyd edib ki, müxalifət nə ağac əkir, nə də qan verir. Onların addımları ancaq söyüş və təhqirlərdən ibarətdir. Mən həmin siyasi təşkilatları da qan vermə aksiyasında iştirak etməyə dəvət edirəm. Gəlsinlər, qan versinlər.